Ermənistanın ardı-arası kəsilməyən təxribatlarının və yeni işğal planlarının qarşısını almaq eləcə də torpaqlarımızı azad etmək məqsədi ilə ötən il sentyabrın 27-sindən başlayaraq 44 gün ərzində davam edən zəfər yürüşündə Ermənistan Silahlı Birləşmələrinin uzun illər qurduğu istehkamlar məhv edildi. Hərbi əməliyyatlar dövründə ümumilikdə 5 şəhər, 4 qəsəbə, 286 kənd çoxsaylı strateji yüksəkliklər ələ keçirildi. Noyabrın 8-də Azərbaycan ordusu xalqımız üçün böyük əhəmiyyət kəsb edən və rəmzi məna daşıyan Şuşa şəhərini düşmən tapdağından azad etdi. Şuşanın alınması ilə tək silahlanan düşmənin ağ bayraq qaldırmaq və kapitulyasiyadan başqa çıxış yolu qalmadı. Elə sözü gedən kapitulyasiyada özünü çox gözlətmədi. Müharibənin 44-cü günündə Ermənistan kapitulyasiya aktını imzaladı. Sözü gedən kapitulyasiya aktı cəbhədə qazanılan parlaq qələbənin siyasi müstəvdəki davamı idi. Ermənistanın həmin o kapitulyasiya aktına əsasən Azərbaycanın 3 rayonunu işğal altından azad etməsi və həmin ərazilərdən qeydsiz şərtsiz çıxmasını həyata keçirməsi ilə bağlıdır ki, bu 3 rayon Kəlbəcər, Laçın və Ağdam rayonlarıdır. İlk öncə onu qeyd edək ki, işğaldan azad etdikdən sonra bir daha şahidi olduq ki, böyük əraziyə malik olan Ağdam əraziləri çox sıx şəkildə minalaşdırılmış bir rayon idi və eyni zamanda Kəlbəcər və Laçın rayonları isə coğrafi relif baxımından çox mürəkkəb bir rayonlar idi. Azərbaycan dövlətinin, Azərbaycan ordusunun qələbəsini təsdiq edən bu 10 noyabr tarixli bəyanatın ən mühüm tərəflərindən biri də ondan ibarətdir ki, məhz bu 3 rayonun bir silah atılmadan və bir itki vermədən işğaldan azad edilməsi ilə bağlıdır. Aydındır ki, döyüş meydanında əldə olunan qələbə məhz 10 noyabr bəyanatı ilə rəsmiləşdirilib. Beləliklə, Azərbaycan 44 günlük müharibədən cəbhədə və siyasi arenada qalib kimi çıxdı. Bu, dünya tarixində və eyni zamanda müharibələr tarixində təslimçi sənəd olan bir sıra sənədlərə uyğun olaraq tarixə düşmüş bir sənəd hesab olunur. Azərbaycan tərəfi haqlı olaraq 10 noyabr tarixli bəyanatı kapitulyasiya aktı hesab edir. Az öncə qeyd etdiyim kimi, məhz bir sıra digər amillərlə yanaşı, məhz bu 3 rayonun ki vermədən belə işğaldan azad edilməsi, bir daha 10 noyabr tarixli bəyanatın Ermənistan üçün kapitulyasiya aktı olduğuna dəlalət edir. Qeyd edək ki, 3 tərəfli razılaşma əsasında 2020-ci ilin noyabrın 20-sində Ağdam, 25-də Kəlbəcər, dekabrın 1-də isə Laçın rayonu Azərbaycana qaytarılıb.